Yəni bu görüntüləri təqdim etdik və Kəlbəcərin ən görməli yerlərindən biri olan Lev kəndindən də həmin o görüntüləri Müdafiə Nazirliyi bizə təqdim elədi. Dediyimiz digər bir məsələ ilə bağlı istəyərdik danışaq. Pandemiya dünyada bir ərzaq qıtlığı yaratdı və bundan sonra da bu problem arta bilər və Azərbaycan öz ərzaq təhlükəsizliyini daxili mənbələr hesabına ödəməlidir. Söhbət eyni zamanda taxıldan, buğdadan gedir. Və ölkəmizdə vəziyyət necədir? Artıq 3 gündür ki, taxıl mövsümünə start verildi. Və 20 min hektara qədər artıq taxıl əkini həyata, daha doğrusu taxıl biçini həyata keçirilib. Belə bu barədə sizə ətraflı şəkildə məlumat verəcəyik və studiyamızın qonağı var. Kənd Təsərrüfatı Nazirliyinin bitkiçilik şöbəsinin müdür müavini Rafael Mahmudovla danışacağıq. Hər vaxtınız xeyir olsun. Zəhmət olmasa buyurun studiyamıza. Hoş gördük sizi. Hoş gördük, Rafael müəllim. İlk 3 günə biz diqqət yetirsək, məhsuldarlıq necədir? Artıq 3 gündən çoxdur bu taxıl biçini başlayıb. Əsasən bioloji xüsusiyyətlərinə görə əsasən arpa biçini əvvəl başlayır və bundan sonra biz buğda biçininə başlanacaqdır təxminən bir 10 gündən sonra. Bu günlərin bugünkü məlumata görə artıq 30 mindən artıq sahədə arpa biçilmişdir. 100 min tona yaxın məhsul toplanmışdır. Hələlik arpanın məhsuldarlığı 28 sentner ətrafındadır. Yəni bu hələ ilkin rəqəmlərdir. Hələlik tam biçim başlamayıb. Bugün Respublikanın 60 rayonunun 30-unda hələlik taxıl biçini başlayıb. Bu aran rayonlarıdır ki, hansı ki isti bölgələrimizdir və burada birinci növbədə burada taxıl arpanın biçini başlayır. Bundan sonra da buğdanın biçininə başlayacağıq. Respublikada rəsmi statistikaya görə 987 min hektarda taxıl əkilmişdir. Bunun 612 min hektarı buğda, 375 min hektarı arpa əkinləridir. Bu 10 ay ərzində davam edən bu becərmə texnologiyasının yerinə yetirməsi məşhur olan torpaq mülkiyyətçilərimiz artıq əsas mərhələyə qədər qoymuşlar ki, yetişdirdikləri məhsulun toplanması. Burada əsas diqqət məhsulun itkisiz və vaxtında toplanmasıdır. Yəni bu əsas məqamlardan biridir. Gördüyünüz... Təbii ki, bunu həyata keçirmək üçün də yeni texnikaların cəlbi və yaxud da tətbiqi məsələsi gündəmdədir. Hansı texnikalarla belə deyim, bütün bu proses həyata keçirilir? Yəni ki, yeni innovativ texnikaların cəlbi məsələsi gündəmdədir. Taxılın əsasən yığılması taxıl yığan kombaynlarla həyata keçirilir və bugün Azərbaycanda 2000-ə yaxın kombayn var. Bunun 650-si bizim Agro Servis Səhmdar Cəmiyyətinindir. Ondan sonra bunun 135-i də bizim təchizat regionlarda təchizat bazalarındadır. Qalan mindən çox kombayn fiziki və hüquqi şəxslərin sərəncamında özünün mülkiyyətində olan kombaynlardır. Bu yenilik nədən ibarətdir? Ötən ildən başlayaraq Agro Servis Səhmdar Cəmiyyətinin nəzdində olan bu kombaynlara GPS sistemi quraşdırılmışdır. Yəni onların dislokasiyasının hərəkəti mərkəzi qərargah tərəfindən izlənilir və ehtiyac duyulduqca və bunlar o istiqamətdə hərəkətləndirirlər. Yeniliklərdən biri də ki, artıq ötən ildən başlayaraq bütün rayonların kəndlərində növbəli sistemi yaradılmışdır. Əvvəllərdə yəqin ki, çox şikayətlər olurdu ki, mənim əkin sahəm biraz gec biçildi, taxıl tökülür, gedir. Bunun üçün də bu növbəli sistemlər yaradılmışdır. Burada da əsasən əvvəlcə kiçik əkin sahəsinə malik olan fermerlərin, 20 hektara qədər olan əkin sahəsi olan fermerlərin taxıl biçinini ön plana çəkmək, birinci növbədə onların əkin sahələrinin biçilməsi, sonra iri təsərrüfatların, yəni iri təsərrüfatların özlərinin imkanları var, onların çoxlarının kombaynları var, onlar bu işlərin öhdəsindən gəlməyə kiçik fermerlərə nisbətən daha çox qadirdirlər. Birinci ona növbədə əsas diqqət bu kiçik fermer təsərrüfatlarına yönəlir. Bu böyük bir prosesdir. Bu prosesdə deyim sizə ki, 300 mindən çox torpaq mülkiyyətçisinin artıq əkin sahəsində məhsul yetişib, hamı da istəyir ki, tez yıxsın, itkisiz yıxsın. Buna görə də bu bir mərkəzi qərargah yaradılmışdır Kənd Təsərrüfatı Nazirliyində bu prosesə idarə edilməsinə nəzarət etmək üçün. Əsasən də kombaynları dağlıq ərazilərdən
aran bölgəyə əsasən ilk növbədə yönəldilməsi. İndi bildiyiniz ki, məsələn, Xaçmaz, Qusar, Qubada hələ taxıl yetişməyib, amma aran bölgəsində yetişib. Buna görə onların dislokasiyası əsasən aran bölgəsində yönəldilmişdi. Bundan başqa yeniliklərdən biri də ötən ildən başlayaraq ölkəyə yeni müasir kombaynlar gətirilmişdi. Bu New Holland tipli yeni kombaynlardır ki, relifi çətin olan dağlıqdan dağ ətəyi bölgələrdə əsasən taxıl biçimində çətinlik olurdu, itki çox olurdu. Buna görə müəyyən meyillik qabiliyyətində taxıl biçməyə malik olan yeni kombaynlar gətirmişdi ki, əsasən bizim bu dağlıq bölgələrdə bu kombaynlardan istifadə ediləcəkdir. Bəs bugün əsas çətinliklər nələrdən ibarətdir? Təbii ki, kombaynlar cəlb olunsa da, müəyyən mənada işlər sürətli aparılsa da problemlər də mövcuddur. Problemlər dediyim kimi, yəni bu prosesdə çox böyük bir əhali kütləsi bu işin içərisindədir. Hamı da istəyir ki, ilk növbədə onun sahəsi bitilsin. Bunu nəzarət etmək üçün bu dislokasiya proqramı hazırlanmış, GPS sistemi ilə nəzarət sistemi var ki, bu hadisələrin adından qabaqlanması üçün. Problemlərimizi bizə gözləyir ki, birdən yağış olar, külək olar. Yəni, bizim bu proseslərimi müəyyən qədər gecikdirə bilər. Əsasən də bu arpa biçini biz tez bir müddətdə qurtarmaq istəyirik ki, ondan sonra buğdanın biçini gəlir. Havalar imkan verməyəndə, arpanın biçini müəyyən qədər gecikdirəndə bu buğda biçinini biraz üstələyir. Buğda biçini təxminən nə vaxt olacaq? Yox, 10 gündən sonra yəqin ki, aran bölgəsində artıq yetişib, amma birinci növbədə biz arpa biçilməlidir ki, arpa biçilsin, götürsün. Çünki burada bir ayrı bir tədbir də var ki, arpa biçindən sonra təkrar əkinlərə biz üstünlük verəcəyik. Bu da ərzaqlı qardığaların əkilməsidir. Bu əsasən arpa əkinlərindən sonra əkilməsi nəzərdə tutulur. Ötən ildən başlayaraq bu ikinci bir ərzaq biçimiz olan qardığalın təkrar əkinlərini aparacaq arpa biçindən sonra bu vahid sahədən daha çox məhsul götürməyə imkan verəcək fermerə. Artıq demək olar ki, aran bölgəsində arpa biçimi yekunlaşmaq üzrədir. Daha sonra isə həmin ərazilərdə qarğıdalı və sərə kimi məhsullar. Hələlik yekunlaşmaq deməsə biz ilk siz də dediniz, ilk addım atmışıq 3 gündür. Yəqin ki bu bir 2 həftə ərzində biz bunun əsasən arpanın 80% biçiləcək, 20% qalan da dağlıq dağ ətəyi bölgələrdir. Bunların biçini müəyyən qədər bu həm o iqlim şəraiti ilə əlaqədar olaraq, bioloji xüsusiyyəti ilə əlaqədar olaraq bir müəyyən qədər o buğda aranda buğda biçinləri dövrünü əhatə edəcək. 2 həftəlik müddət var. 3 günün sizin gözləntiləriniz nə idi məyə əsas verir? Bu il taxıl bol olacaqmı? 3 günün nəticəsi hələ tam proqnoz edilməyə kifayət etməsə də, amma bizim monitorik qrupları Respublikanın ərazisində monitoriklər aparmış. Əvvəlcədən biz əkinlərin bioloji məhsuldarlığını hesablayırıq. Yəni, gözləntilərimiz nədir, biz nə gözləyə bilərik? Yəni, baxmayaraq ki, il quraqlıq keçmiş, bundan sonra bir əlavə bir məsələdə indi hamımızın məlum 2-ci Qarabağ müharibəsi dövründə bu taxıl əkinləri dövrünə əhatə etdiyinə görə qonşu rayonlarda taxıl səpinləri müəyyən qədər gecikmişdir. Yəni bu Bərdədir, Tərtərdir, Füzulidir, bildiyiniz qədər. Orada biraz gecikmişdir. Bu məhsulda müəyyən qədər təsir etsə də. Səfay müəllim, çox pesimist olmayaq. Çünki eyni zamanda işğaldan azad olmuş ərazilərimiz də var. Və orada da kifayət qədər taxıl əkli və daha çox məhsuldar olacaq orada deyirlər. Bu illər, yəni o boşluq, belə deyim, digər hissəni ora gətirməsidim sözümü. Bu illəri baxmayaraq ki, bu işğal Nora torpaqlarımızın azad olunması noyabr ayına qədər çəkdi. Orada 7 min hektardan çox taxıl əkilib. Və bu yaxınlarda biz orada monitorik eləmişik. Yəni, oradan da biz məhsul gözləyirik. Yəni, bu indi ilk addımıdır yəni ki, bu harda taxıl əkilməsi mümkün olar. Yəni, hazırda həmin bölgədə əkinlərin, bitkilərin ixtisaslaşması üzrə strukturu müəyyənləşdirilir. Yəni, burada bizim böyük ehtiyatlarımız var. Biz təkcə torpaqlarımızı azad etməmişik. Biz suyumuzu, havamızı, onları da işğaldan azad etmişik. Orada su ehtiyatlarımız da bizim kifayət qədər var ki, gələcəkdə bizim taxıl ehtiyatlarımızın artırılmasında müəyyən əhəmiyyətli bir nəticələr əldə edəcək. Məhsuldarlıq üzrə Rəfail müəllim, orta göstərici biraz əvvəl dediyiniz kimi, daha doğrusu da bir günlük göstərici 28 sentner. Bu Azərbaycanın torpağı, onun imkanları, fermerlərə göstərilən bu dəstək dövlət tərəfindən sizcə az deyilmi? Bu dediyim kimi birinci bu ilkin göstəricidir. Biz ötən ildə arpadan bundan da çox
nəticə almışıq. Buğdadan 30 sentinə çox məhsul almışıq. Yəni bu Azərbaycanda artıq bildiyiniz kimi iri təsərrüfatlar, aqroparklar yaranıb. Buralarda məhsullarıq 50 sentinə, 45 sentinədən yuxarı məhsul aldığımız artıq 45-dən çox aqropark var. İri böyük təsərrüfatlar, bunların əkin sayəsi xeyli artırılıb. Yəqin ki, ötən ildə bunu göstərilmişdi. Möhtərəm prezidentimiz də bu aqroparklarda olanda bu ənənənin genişləndirilməsi üçün bir məktəblərin yaradılmasını tövsiyə etmişdi. Bu il bu istiqamətlərdə işlər gedib. Yəni bizim fermer, kiçik fermer təsərrüfatlarımızın onlara ora get səfər etməsi, oranın texnologiyasını öyrənməsi tədbirləri həyata keçirilmişdi. Azərbaycanda taxılın bundan sonraki məhsulların artırılması yeni texnologiyalar hesabına, yeni becərmə texnologiyalarının, yeni texnikaların cəlb olunması hesabına həyata keçiriləcəkdir. Və bu istiqamətdə bizim hədəflərimiz var. Yəni ölkənin ərzaqlı burada olan təminatının yaxşılaşdırılması üçün hədəf göstəricilərimiz var ki, biz nə qədər 5 illik bir hədəf göstəricilərimiz var. Buna çatmaq üçün müəyyən tədbirlər planı hazırlanmışdır. Bu tədbirlər planı nə istehsal vasitələrinə əlçatanlığın yaxşılaşdırılması, bunun hesabına becərmə texnologiyalarının, innovativ texnologiyaların tətbiqi, suvarma sisteminə, qənaətli suvarma sisteminin yaradılması, biçin texnikasının müasirləşdirilməsi. İndiyə qədər, yəni son 3 ilə qədər olan bu köhnə kombaynlar vardı. Onlarda məhsul ikisi 20%-dən çoxdur. Bu böyük bir rəqəmdir. Siz 1 milyonluq əkin sayəsində 20%-ə qədər məhsul itirəcəksə yığım vaxtı. Bu hesab eləyin nə qədər böyük bir rəqəmidir. İndi bu müasir bu texnologiyalar, bu texnikalar ki cəlb olunub, son vaxtlar ölkəyə gətirilib. Bunlar məhsul istisini minimum endirmək üçün imkan verən texnikalardır. Yəni birinci bizim hədəfimiz müasirləşdirmə, rəqəmsallaşdırma. Bundan sonra bu fermerlərin hər şeyə əlçatanlığının artırılmasıdır. Mən mineral kürlərlərə indi əvvəl fermerlərin gedib tapıb ala bilmirlərdi ya da vardısa yerinə gedə bilmirlərdi. İndi səyyar kürlə satışları, səyyar toxum satışları həyata keçirilir. İndi yəqin ki, mətbuatda da vardır bir agro Uber proqramı. Tədbiq olub Android sistemi üzərindən istənilən fermer üçüncü şəxs olmadan Playmaker-dən Agro Uber proqramını öz telefonuna yükləyə bilər. Buna lazım olan texnikanı, becərmə texnikasını oradan sifariş edə bilər. Və mexanizatorun orada bazası var ki, hansı ərazidə yaxındadırsa oradan əlaqə saxlayıb, qiymət sövdələşməsi edib öz tədbirini həyata keçirə bilər. Çox sağ olun. Minnətdarıq sizə ətraflı məlumata görə və studiyamızın qonağı olduğunuza görə və ümid edirik ki, tez bir zamanda proses də yekunlaşacaq və məhsuldarlıq da bu il bol olacaq. Əmir, Günaz, çox sağ olun. Çox sağ olun. Deməli, məhsul bol olacaq. Məhsuldarlıq da pis deyil, ilkin göstəriciyə uyğun olaraq. Elə məhsulun bol olub olmayacağını dəlil bilmirik. Havalar imkan verərsə. Şərtlər imkan verərsə. Bir